Yaşasaydı bugün 19-cu doğum gününü qeyd edəcəkdi antiterror əməliyyatlarında şəhid olan Zeynal İsmiyev. Zeynal 2005-ci ildə Lənkərandan olub. Orta təhsilini Bakıda alıb. Məktəbi bitirdikdən sonra kollecə qəbul olur. Lakin o təhsilini yarımçıq qoyub hərbi xidmətə yollanır. 2 ayın əskər olmasına baxmayaraq, ordu sıralarında xidməti vəzifəsini layiqincə yerinə yetirir. Ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücayət və mərdliyi göstərib. 2023-cü il sentyabrın 20-sində lokal xarakterli antiterror əməliyyatlarında Xocavənd istiqamətində qəhrəmancasına şəhid olub. Zeynal İsmiyev ölümündən sonra vətən uğrunda və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Cəbrayıldan çıxanda mənə zəng elədi, papa Xocavəndə gedirik. Narahat olmayın, hər şey yaxşıdır. Bundan sonra 4 gün keçdi, şəhid xəbəri gəldi. Mən oğlumla həmişə fəxr eləmişəm. Uşaqlığından arzu edirdi ki, şəhid olacam. O qorxun mənim ürəyimdə qalmışdı. Mən onunla həmişə fəxr eləmişəm. Bundan sonra deyiləyəcəm. Gənc olmasına baxmayaraq, məhlədə, evdə, bütün qohumlarımız arasında hər zaman özünə məxsus hörməti var idi. Biz bugün qürur hissi keçirdirik. Bu günləri, bu sevincimiz, bu qələbəmiz, bu igidlərimizin sayəsindədir.